Hər vaxtınız xeyirli olsun değerli izləyicilərimiz. Xırdalan şəhərindəyik. Qarşıda gördüyünüz Avpark yaşayış kompleksidir. Tam yaxınlığında sizə gözəl paket kupçalı tam əşyaları ilə birlikdə yalnız elektronika çıxacaq. Belə bir gözəl həyət evinin təqdimatına gəlmişik. Həyət evimiz 4 otaqlıdır. Kupçası əldədir. İpotekaya tam yararlıdır değerli izləyicilərimiz. Gördüyünüz kimi həyət yanı sahəsidir. Küçəsi çox genişdir, kürsülü bir evdir. Evin müsbət bir cəhəti var ki, evin altında bir mərtəbədə var. Bu ev 3 mərtəbə tipli gedir. Gördüyünüz kimi buradan girişi də var. İndi videonun ilerleyen dəqiqələrində qeyd edəcəm, göstərəcəm. Keçək qonaq otağını təqdim edeyim sizə. Gördüyünüz kimi burada belə bir qonaq otağı var değerli izləyicilərimiz. Tam əşyalı şəkildə satılır. İnşallah ki gəlib baxdıqda qiymət barəsində söhbət olunacaq. Qiyməti xatırladım ki, burada sanitar qovşağını görürsünüz dəyərli müştərilərimiz. Qiymət ilkin start qiymət olaraq 108 min manat nəzərdə tutulub. Real alıcısına sahibi tərəfindən endirim olunacaq. Mətbəxini gördünüz dəyərli müştərilərimiz. Deməli, burada badıbalı hissəsidir. Yəni buradan düşürsən, indi qaranlıqda göstərə bilmirəm. Qalxırıq ikinci mərtəbə ilə tanış olaq. Evimiz çox əla bir evdir. Qiyməti mükəmməl bir qiymətdir. İlkin start qiymət olaraq 108 min nəzərdə tutulub. Endirim olunacaq, cüzi endirim olunacaq dəyərli müştərilərimiz. Burada bir yataq otağıdır. Tam əşyalı satılır. Əşyaları ilə birlikdə yalnız elektronika çıxacaq. Burada gördüyünüz kimi uşaq otağıdır. Digər sanitar qovşağını göstərirəm. İkinci mərtəbənin. Və digər yataq otağı. Bu yataq otağından eyvanla çıxışı da var. Qiymət olaraq yenidən deyirəm 108 min manat endirim var. Səhifəmdə əlaqə nömrəsi var dəyərli müştərilərimiz. Mənimlə əlaqə saxlaya bilərsiniz. Xırdalan şəhərində Avpark yaşayış kompleksinin tam yanında 7 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Paket kupçalıdır. 2 mərtəbə, 4 otaq. 1 mərtəbədə altda var. Zirzəmi kimi istifadə olunur. Artıq əşyaları yığırlar. Belə super bir evdir. Mənimlə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun. Hələlik.